Şiirin müəllifi Tahirə Hüseynova. Şeir Balaca Məryəmə həsr olunur. Sənin gəlişinə sevindik gülüm. Bizə sevinç verən canına qurban. Bizim üçün Allahın əziz payısan. Dünyamız səninlə gözəldir inan. Allah taleyinə xoş günlər yazsın. Səni bizim üçün Allah yetirmiş. Adın Məryəmdir, baban söyləmiş. Gəlişin bu evə sevinç gətirmiş. Nə gözəl arzuymuş nəvəsi olmaq. Gecə yuxusuz qalıb laylasını çalmaq. Anlayıb uşağın ağlamağından yeməyin bişirib qeydinə qalmaq. Laylanı söyləyib arzu da tutdun. Məryəmə sən qardaş, bacı dilədin. Sən öz gəlişinlə dünyaya balam, bizləri daha çox xoşbəxt elədin. Babanın, nənənin şirin röyası, Allahın ən gözəl lütfü sən bala. Şükürlər olsun ki, böyük yaradan, məni nənə etdi, Veysəli baba.